Əziz bilgələr, bu dəfəki izahımızda sizə 20-ci əsrin əvvəlində Cənubi Azərbaycan tarixindən danışırıq. Bu dərsimiz çox az və çox asan dərsdir. Əvvəlcədən xatırlatma eləyirəm ki, Azərbaycan Cənub hissəsinə aid mövzulardan qəbul imtahanına bir mövzu düşür, bir dənə sual düşür. Ona görə də bu hissənin dərsini düzgün öyrənmək lazımdır. Biz bugünkü dərsimizin içində məşrutə inqilabından danışırıq. Uğur. Niyə elə edirsən? Məşrutə inqilabı 1905-11-ci illər aralığında baş verib. İnqilabın özündən danışmazdan əvvəl 20-ci əsrin əvvəlində Cənubi Azərbaycan haqqında bir neçə cümlə ilə məlumat vermək lazımdır. Birinci növbədə onu yadınızda saxlayırsınız ki, Cənubi Azərbaycan 20-ci əsrin əvvəlində Qacar dövlətinin tərkibində idi. Əhalinin narazı olmasının səbəbi bir sıraydı. Məsələn, bu ərazi, yəni Cənubi Azərbaycan, Rusiya və İngiltərənin yarım müstəmləkəsinə çevrilmişdi demək olar. Ərazidəki Qacar dövlətinin vilayət hakimi olsun, yəni məmurları öz başınalıq edirdilər. Qiymətlər baha idi, süni qıtlıq var idi. Sənətkar tacirlər də bundan narazı idilər. Bu xarici ticarətin ölkəyə nüfuz eləməsindən narazı idilər. Və biz indi hərəkatın özündən danışanda birinci onu deyirik ki, nəyi bəhanə edərək hərəkat başlanmışdı. Tehranda, Təbrizdə yox, Tehranda 1905-ci ilin dekabrında Eynüldövlə kim idi? Onda baş naziri idi, Qacarların baş naziri. 17 dənə taciri həbs eləyir, qəndin bahalaşmasını bəhanə eləyəndən sonra. Və bununla da məşrutə hərəkatı başlayır. Məşrutə hərəkatı ümumiyyətlə iki mərhələyə bölünür. Məşrutə hərəkatın birinci mərhələdə mərkəzi Fatimə. Birinci mərhələdə mərkəzi olmuşdu Tehran şəhəri. İkinci mərhələdə mərkəz çevrilir. Hara olur? Təbriz şəhəri. Əvvəlcə onu deyək ki, məşrutə hərəkatın başlanğıcında, yəni 1905-ci ildə onların tələbləri var idi. Bu mövzudan bundan 2 il əvvəl ikinci qrupların qəbul imtahanına sual düşmüşdü. Ona görə də Azərbaycan tarixi xüsusilə ikinci qruplar üçün daha diqqətli olmalıdır. İkinci qruplara situasiya Azərbaycan tarixindən düşür. 3 dənə tələb var idi. Tələblərin biri o idi ki, xarici məmurlar ölkədən çıxarılsın, konstitusiya qəbul edilsin, parlament çağırılsın. Bu 3 dənə tələblə başlamışlar onlar mübarizəyə. Və o dövrdə Müzəffərəddin Şah əslində bu inqilabçıların dediklərini yerinə yetirir və 1906-cı ilin avqustunda fərman verir ki, konstitusiyanı hazırlayın. Bundan sonra həmin dediyim kimi 2 il bundan əvvəl qəbula düşmüş situasiya mövzusunun bir sualı belə idi ki, hərəkat dövründə seçkili orqanlar nə adlanırdı? Cavab da əncümənlər idi. Həmin dövrdə əncümənlər fəaliyyətə başlamışdı. Əncümənlər qanunverici orqan hesab olunurdu. Bu əncümənlərin fəaliyyəti içərisində xüsusilə Təbriz əncüməninin fəaliyyəti bir abzas formasında siz orada qeyd olunubdur. Təbriz əncüməni nə edir? Məhkəmə üzərində nəzarəti gücləndirir. Varlıların üzərinə müharibə xərci adlanan vergi qoydurur. Eyni zamanda ambarlarda xüsusi qiymətlə satmağa başlayırlar taxılları. Bu da taxıl möhtəkirliyin qarşısını almaq üçün həyata keçirilmiş bir addım idi. Eyni zamanda təhsil sahəsində, maarif sahəsində də bir sıra tədbirlər həyata keçirmişlər. Sonra 1906-cı ilin dekabrında Müzəffərəddin Şah deyir ki, konstitusiyanın hansı hissəsi hazırlanıbsa, onu gətirin, imzalayın, qüvvəyə minsin. Və imzalayır konstitusiyanın birinci hissəsini. Amma sonra Müzəffərəddin Şah ölür, yerinə hakimiyyətə Məhəmməd Əli Şah gəlir. Məhəmməd Əli Şah hakimiyyətdə olub 1907-1909-cu illərdə. Məhəmməd Əli atasının qəbul etdiyi konstitusiyandan imtina edir. Deyir ki, bu konstitusiyanı kim qəbul edib? Atam. Atam hardadır? Torpağın atda. Yəni deyir, atam ölübdür. O deyir, öküz öldü, ortaqlıq bitdi. Deyir, atam ölübdür, sözdə sizə atam veribdir, onun aidiyyatı yoxdur. Cəmaət deyir ki, nətər yanı, dədə sənin dədən deyil. Sözü verən dədəndirsə, sən də sözün davamı gətirməlisən. Və bu kişi, yəni Məhəmməd Əli, konstitusiyanı qəbul etməkdən imtina eləyir və hərəkatı yatırmaq üçün tədbirlər görür. Cəmaət da təbii ki, əsəbləşir. Əsəbləşir və hərəkat biraz daha alovlanır. Amma Məhəmməd Əli qorxaq adam imiş. Biraz keçəndən sonra konstitusiyanı yenidən qəbul eləyir və parlamentə seçkilərin keçməsi haqqında qərar verilir. Bu sizin hərəkatın birinci mərhələsi idi. İkinci mərhələ isə 1908-ci ildə başlayır. Nətər olur?
Ara sakitləşir də. Məhəmməd Əli bunların dediklərini həyata keçirəndən sonra cəmaət də sakitləşirlər. Çünki cəmaətin məqsədi sırf öz istəklərini həyata keçirməkdir. Yəni onların başqa xarici qüvvələrlə bağlı. Kimsə onları fritləmir də. Ara sakitləşəndən sonra Məhəmməd Əli görür ki, fürsət bu fürsətdir. Rus kazakların cibinə 5-10 manat basır. Ya da bir dənə çubuş alır yanında kalpasa. Ruslara verir ki, gedin Tehrandakı məclisin olduğu binanı bombalayın. Və onlar həm bizimkilərin yerləşdiyi, həm də Tehrandakı məclisin binasını bombalayırlar, bizdən xeyli adam ölür. Bunu eşidəndə Səttar xanın beyni çönür. Səttar xan da başlayır ikinci mərhələni. Onda mərhələ burada yox artıq. Artıq mərhələ burada çevrilir Təbrizə. Mərkəz Uğur. Təbrizə çevrilir. Eşitsənmi? Səttar xan da ona deyirlər ki, Sərdar Milli. Onun yardımcısı da vardı Bağır xan. Bunlar başlayırlar hərəkata. 1908-ci ildə silahlı üsyan başlayır. Baxın, məşrutə hərəkatının başlaması 1905-dir. Amma silahlı üsyanın başlaması 1908-dir. Silahlı üsyan Təbrizdə başlamışdı. Özünü müdafiə edənlərdən ibarət fədai dəstələri yaratmışdılar və hərbi şura yaratmışdılar. Və bununla da hərbi şuranın yaradılması 1937-ci ildən 1908-ci ilin Cənubi Azərbaycanın oxşar xüsusiyyəti. 1937-də harada yaradılmışdı hərbi şura? Fizdə də yoxdur. Qubada. Keçmişik də çünki. Yoxdur, bala, yoxdur. Bu dərsin içində yoxdur. Nəysə, hərəkat silahlı üsyan uğurla nəticələnir. Buradakı xarici işğalçıları da qovur Səttar xan. Bu Qacarların orada təmsilçisi vardı, Səməd xan. Onu da qovur. Bizim Səməd də öyle. Onu da qovur və deyirlər ki, Təbriz bizdik. Amma sonra işlər daha da pisləşir. Yeni Qacar şahı var, Əhməd şah. Amma kitabda adı yoxdur. Bu hissədə yoxdur adı. Başlayır onlarla mübarizəni davam etdirməyə. Nə edir? Rusiya ilə və İngiltərə ilə danışıqlar həyata keçirir ki, mənə kömək eləyin, bu hərəkatı yatırım. Eyni zamanda da Səttar xan çağırırlar paytaxta, Tehrana. Yığır ki, bir dənə axşam gəl, işdən sonra görüşək. Səttar xan da fikirləşir ki, bəlkə bunlar adam olmaq istəyir. İnanır, güvənir. Vurur o boyda yolu gedir hara? Tehrana. Gedirlər Tehrana çatanda Səttar xanın ordusuna qarşı orada bir pis davranışlar sərgiləyirlər. Qüvvələri məğlubiyyətə uğradırlar. Səttar xan özü də burada yaralanır və qoymurlar onu qayıtsın Təbrizə. Ev dustaq eləyirlər. Deyirlər, sən qal Tehranda. Və bunun nəticəsində yekunda 1911-ci ilin dekabrında hərəkat nəticələnir, bitir. Əslində ümumilikdə uğursuzluqla, məğlubiyyətlə bitir, amma hərəkatın gedişində də bir sıra tədbirlər həyata keçirilmişdi. Əziz bircələr və birinci dərsimizin izahı başa çatdı. İndi isə mən növbəti dərsin izahını çəkəcəm. Siz isə bu dərsin izahını gələn həftə, bu həftənin 5-ci günü görəsiniz. Bu həftənin 5-ci günü ayın neçəsidir? Telefon yoxdur heç mi yanında? Ayın. Özünüzə yaxşı baxın. Növbəti izahdan sonra birazdan görüşəcəyik. Sağ olun.